Kızım gör oradan. Ya da sen götürme. Elin zaten şey olur. Məni qədər bu TikTokda səhifəsi bağlanan yoxdur. Məni qədər bu TikTokda bəlkə də mənim bir dənə səhifəm olsa mənim canlım bu dəqiqə 10k 15k olar. 3 milyona yaxın mənimizdir. Mənim 100 dənə səhifəm bağlanıb. 300k biri, 700k biri, 250k biri, 190k biri, 80k biri, 70k biri, nə bilim 500k biri. Mənim nə qədər səhifələrim bağlanıb. Hələ bu açdığım mənim səhifəm deyil, padruqamın səhifəsidir. Niyə Allahsız danışırsınız? Hesablasan bir 20 dənə səhifəm bağlanıb. Hamısını yıxsam bir səhifənin içində gör nə qədər adam yoxdur. Hərəsi dağılıb bir yerə bədbaxların. Yazıqlar bilmirəm, harda açıram, nə açıram. Hələ bu səhifə ilə də oynayıb gündə 50 dənə şikayət atırlar. Bayaq oğlana vermişəm təmizləməyə. Qurana and olsun, and içir ki, səhifədə nə qədər şikayət var. Təmizdə təmizdə qurtarmır, təmizdə təmizdə qurtarmır. Hə, atıram başın katarcı. Bu səhifəni bilsiz nə ilə vururlar? Qumarla. Qızın reklam səhifəsi də axı Səf Travel. Gör mən qumarbazlıq edirəm burada. Cəmaata şey, nə bilim, nə gic-gic şeylər satıram. Paxıldılar. Bilirəm də. Onun gördü vecimi almıram. Mən bir dəqiqə pul qazanmağım hamısından başınıdır. Çox sağ olun. Rəşad, bir dənə balaca şirat da yeki oğlansan. Adım var, sanım var. Sən də.